Herkese salamlar dostlar. Bugün Car Simulator 2'ye devam ediyoruz. Bugün Car Simulator 2'de Priora alırıq dostlar. Priora almaqda tərcih edirik. Bugün də ondan da tərkablaşacağım biraz. Car Simulator 2'de Priora alırıq dostlar bugün ve bundan biraz yığdıracağım sonra. 20 dənə benzinim oldu bu arada mənim daha artıq. Yəni 20 dənə benzindən, yəni nə tarzı mən 20 dənə benzin işlətmirəm amma deyəsən normalca yığıram. Uf, uf. Amma ondan öncə baxım görüm burada bir polis maşını çıxır. Çıxmadı. Buradan polis maşını çıxardı amma bu dəfə çıxmadı indi yenə. Aslında bunu da ala bilərəm. Bax, bunu da ala bilərəm əslində. Bax, bu da bir maşın, yəni. Bugün bu ikisini ala bilərəm ha, məsələn, bax. 55.900-ə bu var. 43 minə də o bu Patrick'dən var. Bu birinci bundan götürürəm, tamam mı? Amma Priori'yə pul yetməsinə az bir zaman qalmış, amma yetmədi. Biraz pul kasaq. Mən bunu neşən eləmişim. Mən bunu yığdırmışdım. Ola ki, əvvəlki maşında idi. Mən bunu yığdırırdım zamanda. Amma yenə də yığdıracaq yəni bunu. Bax, məsələn, bunu ilk başda aldıq. İlk başda bununla bir işləyəcəm. Ardından da Priora'nı alacağım. Almaqda o tərdə kasmaya bizim kimi davam eləyəcək. Hətta normal bir dənə missiya yoxdur yaraf. Normal bir dənə missiya yoxdur ətrafda. Pul da qalmadı. Heç bir dənə kuyumcu ilə qoyma eləyim. Ya da ki bununla ha, bu bununla. Eləyim. Bir də pul kasma ardından. Və o kasım pullarla da elədiyimi eləyəcəm yəni. Mən burada elədiyim hər şeydə varsa eləyəcəm bunu. Ha bunu aldım amma yığdırmayacağım. Bunu başqa bir səfərdə yığdıracağım. Əvvəl mənə verə bilərəm, amma bu dəfədə də ürəyimdən sizə onu eləyəcəm. Hər şey normal bir dənə missiya eləyək. Məsələn, baxaq bunun ki, bir dənə bunu eləyək. Ha, bax burada Camaro çıxdı. İndi bunu Camaro'na aparıb tapşıraq. Tapşıraq deyirdim olacaq ala. Bax burada surf, kayak var ha, bax maşının üstündə. Aynı maşını tatilə çörtdülər ha burada. Yəni maşın bilinən bu günlərə gəlib düşübdür burada. Amma nə maşını amma nə nağarıtdılar. Ya bir dənə tormuz tutmular, nə bir şey olmuş. Kuyumcunu eləyək indi. Və bunlar eləsəm pulu daha da qaldıra bilirik. Nə tər olsa biz əvvəllərdən gələcəkdə də ondan da yaxşılarını alasıyıq. Mesela Bugatti Veyron bizdə yoxdur. Bugatti Veyron mən yenə də alacağım yəni. Ona görə də online girib kasmalıyam mən. Əlbəttə ki, online girib kasaq. Və bu şəhərin başqa bir kənarlarında altın yoxdur. Biz ev altın da alardıq əvvəl, amma altınlar deyəsən tam qalmayıbdı yenə bizdə. Və bagaj açmağı yaddan çıxartdım be. Biraz tez eləyim çünki maşın yavaş gedir. Mənə də özüm çatmayacaq. Onun üçün olsa mən maşını yığdıracağım zamanda. Hadi inşallah yaxşı gedərsən bə maşın. Əslində maşını sevirəm ey mən. Amma hızı cəhənnəm, bu maşının drifti də aktivdir öyle ya. Bu maşının nətər drift olanmaz ha. Yəni bu maşının nətər drift ola bilməz. Bu özü əslində qalsa driftə layiq bir maşına da oxşayırdı. Amma nətər bunun drifti yoxdur. Bu maşın gəlməyən birisi də bu maşının necə drift olmaya bilməz. Bunun özü əslində driftə layiq bir maşındır da. Niyə eləməmisiz? Nə bilim yəni, nə deyim yəni, bu maşının drifti aktiv var, amma hamı saat gedirəm yeni maşın almağa, yığdırmağa da pulumuz var, amma biraz yavaş gedir bu. Bu biraz yavaş gedir, heç bilinmir də. O yeni gələn şəhərdəki o missiyaları eləyim, biraz da taslaq götürməyə özümə. Hadi polisin etrafına dolaşmayın, polis var çünki. Polis var ya maşını bir anda tutar. Prioranı almağa gedirəm indi. Həm də yenə qaranlığın gecənin bir köründə kuyumcudan aldığım şeylərlə gedirəm Prioranı almağa. Özü gecə körü. Gəldik qaler olan tərəfə. Elə buradan da altın da götürmüşəm. Altın da qalmayıbdı buralarda. Çünki mən oradakı altınları hep almışdım da. İndi Prioranı gəl götürək. Buradan başqa nə maşın qaldı? Alınmayasın. Nə maşınlarımız var? Onu bax hani götürdüm. Ha bu var bizdə. Ha bunu aldım amma satmamı istəmədi o. Sabah bundan sonra bəlkə bunu biz taksi belə eləyə bilərik bəlkə. Bir dənə bax ha bu var əlimizdə. Bunu da alıb biraz sonra bəlkə yenə satdı o. Prioranı götürürəm. Bu da olsa işinə baxmayacağım, işini bilirəm nədir olsa. Priora'ya baxayım. Məni eləyim mən. Ya da benim mənə ehtiyac var. Gir bir dənə. Nə ararsan elə. Ha bax bir dənə maşın əksik də. Maşın baxırsa, getdiyində sona gedir ha. Amma ilk başa rəngini dəyişdirək bir bunun. Driftini də tezləyəcəm. Drift deyəmə, bir maşın drifti yoxdur ya. Bunun Ladaların çox çox drift aktivdir öyle. Bu dəfə həmişə kimi daha qara eləməyəcək artıq. Bu dəfə bir rəng axtarırıq buna. Boz rəngimiz var nətər olsa, bir dənə elmağa ehtiyac yox idi əslində. Mən əslində yenə deyəsən bu rənglərdən istifadə eləyəcəm. Ha bu nədir? Ha bu rəng nədir belə? Ha bu rəng nədir? Krom rəngi nəsə. Gir, yenə qara elə. Nə deyim yəni, yenə qara eləyir o. Hala. Həmişəkindən qaradır yenə bu maşın. Bundan sonra həqiqətən də bu maşın qara olaraq qalacaq bizdə. İşığını indi bunu qoyduraq. Bu dəfə nə qoydursam bunun yerinə həqiqətən nə qoydursam. Priorası gəl ki, bunlar olmaz. Bunda yenə ha bunu. Ordumuzu qururuq indi burada. Ha bu oyunlar, açıqsan da ki, belə hələ oyunlar olmaz olsun. Reklamlı, meklamlı oyunlar atıb döşəyiblər üstümüzə. Oldu. Bunu da elədik. İncə biraz yığdıraq. Pulum yetməsə başqa səfərə ardını saxlayacağam. Pulum vəhşi kimi getdi. Pul qalmadı. Nə deyim, pul qalmadı. Pulumuz qalmadı və bizim nə arayacaq? Sizə burada saxlayaq. Bugünkü videomuzda görmüş olduğunuz kimi da Prioranı aldıq sizlərə. Yenə də həmişəki kimi rənginə kördük. Yığdıracaq yenə bunu. Narahat olmayın. Sonraki videolarda görüşmək üzrə.